Azərbaycan şov-biznesinin tanınmış siması, müğənni, bəstəkar, səhnədəki performansı, danışıq tərzi, rəqsləri, zarafatları, səmimiyyəti və hitə çevrilən mahnıları ilə çoxsaylı tamaşaçıların sevgisini qazanan Rəhim Rəhimli. 1979-cu il iyunun 7-si Ağdamda anadan olur. 12 yaşından Bənövşə uşaq xorunda iştirak edir, uşaq verilişlərinin aparıcısı olur. 2006-cı ildən peşəkar səhnəyə çıxmağa başlayır. Ekstravagant tərzi ilə daim diqqət çəkən Rəhim Rəhimli bəstəkarlıq fəaliyyəti ilə də tanınır. İlk mahnısını Əliağa Vahidin qəzəlinə bəstələyir. Bəstələri Aygün Kazımova, Röya, Ayaz, Elton Hüseynəliyev, Almaz Ələsgərli kimi məşhur ifaçılar tərəfindən oxunur. Quzu kəsərəm, başım ağrıyır, zəhər, olmaz mahnıları dinləyicilər tərəfindən sevilir. Daim yaradıcılığı ilə gündəmə gəlməyi seçən Rəhim Rəhimli şəxsi həyatını gizli saxlayır, nadir hallarda müsahibə verir. 2000-ci illərin ortalarında Türkiyədə 5 il çalışandan sonra vətənə qayıdır, müxtəlif telekanallarda aparıcılıq edir, müğənni kimi tanınmış verilişlərin qonağı olur. 2018-ci ilin iyunundan 2020-ci ilin yanvarına qədər MTV Azərbaycan kanalının direktoru kimi çalışır. Tez-tez işlətdiyi dostum kəlməsi ilə üzlərdə təbəssüm yaradan Rəhim Rəhimlinin iştirak etdiyi sonuncu veriliş ARB kanalında yayımlanan İlgizlə İzlə olur. Qaraciyər xəstəliyindən əziyyət çəkən, lakin bu haqda geniş ictimaiyyətə açıqlama verməyən müğənni 2022-ci il sentyabrın 30-u ağciyər və ürək çatışmazlığından vəfat edir, Bülbülə qəbristanlığında dəfn edilir. Dəfn mərasimində sənətçi dostları və pərəstişkarları iştirak edir.